insanlara nifrət görməzsiniz. Heç vaxt. Varlı insanlara nifrət yoxdur. Bu nifrət ancaq bu dövrdə sosialist dövlətlərində. Ya da keçid dövründə yaşayan. Nə ilə bağlı idi o? Sovet dövlətinin quruluşu kolxoz idi. Hamının nəyi varsa ortalığa qoyurdu, bir nəfər kolxoz sədri seçilirdi və bu kolxoz sədri deyirdi ki, vəssalam, mənəm başçı. Və özünə məxsus şəkildə davranırdı. Maşın gəlirdi, özünə verirdi, qohumuna verirdi. Mən kolxoz sədriyəm, mən dostum Murada verirəm. İmkanı, sonra qalanlar deyir, qardaş, necə oldu axı, biz hamımız eyni uyğuluyduq, necə oldu siz keçdiniz baba? Və bundan irəli nifrət yaranır. Qərb cəmiyyəti belə deyil. Qərb cəmiyyəti deyir ki, Murad, sənin öz yolun var, mənim öz... Pul, ümumi pul deyil, ha. Muradın pul oradadır. Amma Muradın treki ayrıcı trekdir. Bu bütün Muradın treki ayrıcadır. Lətifin treki başqadır, Həsənin vəlinin... Kim nə qədər tutuzdurursa, o qədər qazanacaq. Murad, sən işindir. İstin gecə yatma. Keyf elə, diskotekalardan çıxma. Amma mən gecə yatmıram, oxuyuram filan filan. Mən daha tez çatıram o yola. Ona görə də Murad deyir ki, filan kəs varlanıb, amma o mənim pulumu qazanmır. Sovet dövlətində hamı bir-birinin pulunu qazandı. İndi də belə bir şey təsirat yarandı. Və camatda ki, kimsə kiminsə pulunu. Mənə deyirlər ki, bu neft filan deyil mi, qardaş? Sovet məndən gedmir. Mən kiminsə müdafiə edə bilərəm. Amma neft sənindir, mənindir deyənlərə mən bir sual var ki, qardaş, sən bu neftini neyləmsən? Bu sənin deyil, bu dövlətindir. Sən keç dövlət rəhbərliyinə, sən öz istedadını göstər, inandır camatı, sən də idarə edir. Nə böyük problem var? Kim kimi saxlayır? Kim kimi nəyədən saxlayırlar? İndiki dövrdə. O dövrlərdə deyərdim ki, hə,